Ümumiyyətlə bu cür ölkə boyu sərt karantinin tətbiq olunması mütləq şəkildə iqtisadi artmaya öz təsirini göstərir. Çünki iqtisadiyyat sahələri durduqca həmin sahələrdə yeni yaradılan dəyər artıq yaradılmır və bu da iqtisadi artımın azalmasına və tənəzzülə gətirib çıxarır. Və ümumi məlumata görə ilin birinci yarısında ölkə iqtisadiyyatı təqribən 2.7% azalıb ötən illə müqayisədə. Ancaq bu bütün təsirlər deyil, çünki biz nəzərə almalıyıq ki, əslində bu il artım nəzərdə tutulurdu. Yəni biz həm o artımdan olduq, həm də ötən illə müqayisədə itkilərə məruz qaldıq. Və bu da iqtisadiyyatın sahələri üzrə baş verir. Ən çox itkiyə məruz qalan sahələr təbii ki, birbaşa turizm və ictimai yaşayış sektorudur. Demək olar ki, ilin birinci yarısına görə, yəni iyunun sonuna qədər artıq orada bir 50%-ə qədər azalma var. Yəni bu azalmanın hələ yenə davam etməsi gözlənilir. Ticarət sektorunda kəskin azalmalar var. Baxmayaraq ticarət sektoru xüsusilə iri marketlər işləmir. Sərnişin daşınması, yük daşınması xüsusilə avtomobillə yük daşıma, Azərbaycanda yük daşınmanın 80%-ə qədər avtomobillə olur və yük daşınmasında avtomobillə yük daşınmasında təqribən 20%-ə ötən bir azalma var. Azalma iqtisadiyyat bütün sahələrində var. Xüsusilə tikintidə azalma var. Yəni bu bir neçə ilin artıq azalmasıdır. Sosial xidmətlər sahəsində yeni bir belə deyək texnologiyalar tapılmasına rəğmən bu sahədə də azalma var. Yəni bütövlükdə ölkə iqtisadiyyatında elə artıq iqtisadiyyat nazirinin verdiyi proqnoza görə ilin sonuna qədər təqribən 5%-lik bir tənəzzül gözlənilir. Əgər bu hələ yeni bir dalğa yaranmazsa, əgər yeni bir pandemiyanın yeni bir dalğası olub karantin yenidən sərtləşdirilməsinə ehtiyac olsa azalma arta bilər. Əslində qalsa bu cür proseslərdə ən böyük təsirə məruz qalan kiçik orta sahibkarlıq olur. 2015-ci ildən sonra kiçik orta sahibkarlıq heç özünə gələ bilməmişdi. Çünki iri sahibkarların imkanları, maliyyə imkanları, kreditə çıxış imkanları hər zaman çox olub. Xüsusilə Azərbaycan kimi ölkələrdə iri sahibkarlıq ümumiyyətlə məmurlara bağlı olduğuna görə onlar hansısa formada öz itkilərini aradan qaldıra bilirlər. Ancaq kiçik orta sahibkarlıq çox həssasdır və belə məqamlarda baxmayaraq, məsələn, dövlət iki xətt, bir neçə xəttlə kiçik orta sahibkarlığa dəstək göstərmək istəyir. Məsələn, bir tərəfdən haradasa, belə deyək ki, 215 min işçi, kiçik orta sahibkarlıq sektorunda çalışan işçinin, muzlu işçinin əmək haqqını ödənilməsində dövlət sahibkarlığa yardım göstərib. Eyni zamanda haradasa 100 minə qədər kiçik orta sahibkara, kiçik sahibkara, fərdi fiziki şəxs sahibkara, dövlət büdcəsindən yardım göstərilib, yəni bir aylıq, belə deyək, onların ötən il ödədikləri vergilər məbləğində. Ancaq bu, onların bütün risklərini qarşılamaq iqtidarında deyil və təbii ki, kiçik orta sahibkarlıq sahəsində müflisləşmələrin sayı artacaq, yəni onların sıradan çıxması artacaq və onların yeni sahələrə yönəlik fəaliyyət göstərməsinə ehtiyac olacaq. Ümumiyyətlə, Azərbaycanda hökumətin bu istiqamətdə atdığı addımlarda ən böyük problem ondan ibarətdir ki, Azərbaycanda özünə məşğul təbii ki, çox böyükdür. Yəni, təsəvvür edin ki, ölkədə bütün məşğul əhalinin haradasa 65%-ə qədəri muzlu əməklə deyil, ya özünə məşğuldur, ya işə götürən kimi qəbul olunur, ya da ailə biznesində yardım göstərənlər qrupundadır. Bu da çox böyük bir faizdir. Əslində qalsa bunların nə qədər hissəsinin gündəlik iş tapdığını müəyyən etmədiyinə görə, hökumətin dəstəyi də, yəni bizim hesablamalarımıza görə risk qrupu təqribən 3 milyon insandır. Nəzərə alsaq, bunun 330 mini bu gün, yəni artıq bu pandemiya dövründə təsirlərdən biri də budur. İşsizlik səviyyəsi artıb Azərbaycanda. Martın əvvəlində Azərbaycanda rəsmi statistikaya görə 250 min işsiz var idi. İyunun sonuna bu olub 330 min. Yəni ciddi bir artım müşahidə olunur. Ancaq bu da hələ yenə belə deyək ki, rəsmi statistikanın təqdim etdiyi rəqəmlərdir. Ancaq o 1.3 milyonun həqiqi mənada nə qədər məşğul olduğunu heç kəs bilmir. Yəni, o baxımdan bilirik ki, hökumət də dəstəyi yalnız 600 min nəfərə əhatə elədi. O da qismən, çünki növbəti aylar bu 280 minə düşdü. Yəni, o baxımdan risk qrupu çox böyük oldu ona görə və hansı ki, o risk qrupunda qeyri-formal fəaliyyət göstərən həm də özünə məşğul əhali var idi. Yəni, bu baxımdan təbii ki, ən böyük zərbəyə məruz qalan məhsəmin kiçik orta sahibkarlığı olacaq. Manata ən böyük təzyiqlər neft gəlirlərinin azalması ilə bağlı yarandı. Bilirik ki, mart ayında manata çox kəskin, belə deyək, manatın məzənnəsində kəskin təzyiqlər yarandı, dollara tələbat artdı və təsəvvür edin ki, mart ayında dollar satışı fevral ayına müqayisədə 4 dəfə artmışdır. Ancaq sonradan hökumətin həm, belə deyək, Mərkəz Bank inzibati tədbirləri, həm ki, dollar satışı ilə bağlı çox ciddi məhdudiyyətlər qoydu bunun müqabilində, həm də ehtiyatlarımızın, yəni dövlət neft fondunun ehtiyatlarından elə mart ayında doğrudan çox böyük həcmdə, təqribən 2 milyard
dollar vəsaiti xərclədi dövlət neft fondu. Bunun hesabına vəziyyət bir qədər sabitləşdirdi. İndi məsələn ondan ibarət pandemiya dövrü bir tərəfdən də iqtisadi fəallığın azalması dövrü olduğuna görə, bu pandemiya bir qədər o iqtisadi fəallığı azaltdığına görə təsəvvür edin, həm ölkədən ixrac azalır, yəni bu dollar axınını sürətləndirən bir elementdir, həm əhalinin iqtisadi fəallığı azaldığına görə o müəyyən dövrdə aldığı o dolları mart ayında, məsələn iyunda artıq banklara dollar satışı artdı. Təsəvvür edin, yəni proseslər belə mürəkkəb gelir. Yəni bu baxımdan bir qədər vəziyyəti normallaşdıra bilib. İkinci bir tərəfdən təhlükəli baxımdan o idi ki, Azərbaycanda bu il artıq son 3 ildən sonra ilk dəfə olaraq yenidən tədiyyə balansında mənfi bir saldo yarandı. Ancaq 2015-ci ildən fərqli olaraq bu dəfə nə hökumətin, nə şirkətlərin, nə bank sektorunun xarici öhdəliklər çox böyük deyil. Hətta bu öhdəliklər olsa belə, dövlət bunu belə deyək ki, özünün ehtiyatları hesabına ödəmək iqtidarındadır. Yəni bu təhlükələr biraz azdır. Yeganə təhlükə mənbəyi təbii ki, bank sektorunda olan valyuta, belə deyək ki, əslində qalsa o da hansı baxımdan? Psixoloji baxımdan gərginlik yaradan elementdir. Çünki Azərbaycanda hələ də manat və xarici valyuta əmanətlərində xarici valyuta əmanətləri üstünlük təşkil edir. Eyni ilə də Mərkəzi Bankın, belə deyək, bank sektorunun bu problemi özünü göstərir. Ancaq bütün bunlara rəğmən, indiki özdə neftin qiyməti də artıq sabitləşdiyinə görə, düzdür, tam arz olunan səviyyədə deyil, ancaq bütün halda 35 dollar ətrafında olduğu təqdirdə ilin sonuna qədər hər hansı bir devalvasiyanın olacağını gözləmirəm. Əgər vəziyyət hər hansı bir siyasi və digər dəyişiklərə məruz qalmaz. Ona görə ki, indiki halda devalvasiyaya getməyin itkiləri, devalvasiya nəyin bahasına olursa olsun manat qorumaq üçün sərf olunan vəsaitlərdən daha böyük ola bilər itkilər. Yəni, ən azı hökumət ilin sonuna qədər devalvasiyaya getməməyə çalışacaq. Ancaq növbəti illərdə təbii ki, artıq neft gəlirlərinin taleyindən, neftin qiymətindən asılı olaraq vəziyyət dəyişə bilər. Yeri gəlmişkən, onu da deyək ki, əslində qalsın manatın bu məzənnə möhkəmliyi, maliyyə sabitliyi yaratsa da, bu özü də hökumət üçün bir itələ rolunu oynayır. Çünki hökumət sanki əl qolu bağlanıb o manevr etmə imkanı baxımından. Yəni bu baxımdan təbii ki, bu sektor, bu sahədə problemlər çoxdur. Əslində, hökumət artıq addımlarını bəyan edib. Yəni, ilkin addımlar bilirik ki, mart ayında qərar verilmişdi ki, prezidentin sərəncam əsasında onlar tədbirlər paketi hazırladılar və bu paket iki istiqamətə getdi. Bir, dəstək tədbirləri pandemiyanın bilavasitə sosial qruplara. Bu, haradasa 1,5 milyard manatlıq bir tədbirlər paketidir. Artıq bilirik ki, dövlət büdcəsində də dəyişiklər olunub, dövlət büdcəsinin belə deyək, xərcləri artırılıb. Yəni, bu xərclərin haradasa 600 milyon manat civarında artırılıb, ancaq bu artım birbaşa neft fondundan daxil olmaları hesabınadır. Çünki neft fondunda əvvəlki büdcədə 12,2 belə deyək ki, milyard vəsaitin köçürülməsi nəzərdə tutursa, indi daha bir 850 milyon manat əlavə vəsaitin köçürülməsi nəzərdə tutulub. Yəni bu baxımdan, ikinci tədbirlər istiqamətində bilirik ki, bu bank sektoru vasitəsilə sahibkarlara nisbətən güzəşli kreditlərin verilməsi və o güzəşli kreditlərin güzəşinin bir hissəsində hökumətin faiz ödəmələrinin bir hissəsinin, sığorta ödəmələrinin bir hissəsinin dövlətin öz üzərinə götürməsidir. Bunu bəyan edib. Sadəcə olaraq, hökumətin bu tədbirlər dəstək paketinin nə qədər əhatəli olma məsələsi var. Hökumət çalışır ki, investisiya fəallığını azaltmasın. Yəni, o investisiya xərclərinə toxunmadı. Çünki investisiya fəallığının azaldılması həm iqtisadi artıma çox mənfi təsir göstərir, həm də işsizliyi artıran bir faktordur. Yəni, o baxımdan hökumət bir tərəfdən çalışır ki, böyük itkilərə məruz qalmasın. Digər tərəfdən təbii ki, iqtisadiyyatın da böyük azalmalara getməməsinə çalışır. Yəni, belə bir ziddiyyətli məqam arasındadır və bu məqamda da hökumət bəzən, belə deyək ki, mümkün qədər dəstəklə əhatə olunan əhalinin sayını azaltmağa çalışır.